Avropa liderləri üçün qorxulu günlər davam edir. Slovakiyanın baş naziri Robert Fico-ya sui-qəsd cəhdindən sonra Polşanın baş naziri də həyatının təhlükə altında olduğunu etiraf edib. Dünya mediası təhdid edilən liderlərin siyahısının geniş olduğunu iddia edir. Qitə liderlərini təhdid edən qüvvələr kimlərdir? Bu qüvvələr hansı mərkəzdən idarə olunur? Cavablar növbəti süjetdə. Polşa baş naziri Donald Tusk ölüm təhdidləri alır. Bu barədə nazirin özü açıqlama verib. X sosial şəbəkəsində təhdidlərin bir qismini paylaşan Tusk oxşar digər mesajların çox olduğunu deyib. Paylaşılan mesajların birində Slovakların Polşalılara nə etməli olduqlarını göstərdiyi qeyd olunub. Bu mesaj Slovakiyanın baş nazirinə qarşı olan sui-qəsd cəhdinə işarə kimi qəbul edilib. Xatırladaq ki, mayın 15-də Slovakiyalı baş nazir Robert Fico-ya qarşı sui-qəsd törədilib. Təqsirkar qismində həbs edilən 71 yaşlı Juraj Cintula bu addımı hökumətin siyasəti ilə razı olmadığından atdığını bildirib. Polşalı nazirə qarşı da mümkün ehtimalların səslənməsi hökumətin mövcud siyasəti barədə sualların meydana çıxmasına səbəb olub. Ekspertlərin qənaətincə Varşavadakı hazırki siyasi atmosfer vəziyyəti daha da gərginləşdirir. Ümumilikdə Polşa siyasəti ilə bağlı hal-hazırda Tusk hökumətində yəni bu koalisiya hökumətidir və nisbətən bir qədər güclü hökumət deyil, yəni zəif hökumətdir. Məsələn, əvvəlki Hüquq və Ədalət Partiyasının təşkil etdiyi hökuməti, hansı ki, Yaroslav Kaçinski rəhbərliyidir, partiyanın rəhbəri o idi, Yaroslav Kaçinski. Və Hüquq və Ədalət Partiyasının qurduğu hökumətə baxanda Tuskun qurduğu Vətəndaş Platforması partiyasının hökuməti nisbətən zəif hökuməti və koalisiya hesabına formalaşıb. Orada da fərqli ideoloji qüvvələr var. Yerli mətbuatın yazdığına görə hazırda Donald Tuskun müdafiəsi gücləndirilib. Polşanın rəsmi dairələri bu barədə şərh verməkdən imtina etsələr də faktı təkzib etmirlər. Ölkənin Daxili İşlər Naziri Tomaş Siemaniak proseslərin izləndiyini və ona uyğun qərarlar verildiyini bəyan edib. Təbii Polşa Tuska qarşı yönələn təhdid araşdırılır, təhlükəsi orqanlar tərəfindən araşdırılır və həmin adam üzə çıxarılır. Bugün elm texnika o qədər inkişaf edib ki, kim tərəfindən o yazıldığı, təhdid yazıldığı anındaca müəyyən olunur və ona qarşı tədbirlər görülür. Müvafiq tədbirlər, araşdırmalar. Ona görə də mən hesab edirəm ki, bu günlərdə yeni yəqin ki, Polşadan bir açıqlama olacaq. Donald Tuska qarşı səslənən təhdidlər ilk deyil. Ötən il 43 yaşlı şəxs Tusku öldürməkdə hədələdiyi üçün həbs cəzasına məhkum edilib. Baş naziri təhdid edən şəxslərin kimliyi hələlik müəyyən edilməyib. Ekspertlər indiki vəziyyətdə Avropa liderlərinin real təhlükə altında olması barədə həmfikirdilər. Çünki təhdidlər Polşalı baş nazirə ünvanlanan mesajlarla yekunlaşmır. Serbiya prezidenti Aleksandr Vučić, Bosniya və Hersegovinanın Serb Respublikasının prezidenti Milorad Dodikda təhdid alan Avropalı liderlər arasındadır. Xarici media həmçinin Macaristanın baş naziri Viktor Orbanın adının da bu siyahıda yer aldığını yazır. Qitə daxili hesablaşma kimi təsvir edilən vəziyyətin necə yekunlaşacağı isə qeyri-müəyyən görünür. Bəzi Avropa ölkələrinin hökumət və dövlət başçıları Avropanın ümumi gələcəyi ilə bağlı qərarlara zidd olaraq fərqli açıqlamalar, fərqli siyasət yürütməyə cəhd edirlər ki, onlar da Brüsseldən idarə olunan gizli bir əl vasitəsilə cəzalandırılır. Polşanın baş naziri Donald Tusk da Avropa institutlarına rəhbərlik etmiş önəmli siyasi figurlardan biridir və Polşanın milli maraqlarından çıxış eləyərək bəzən Avropanın ümumi maraqlarına zidd olan açıqlamalar verir ki, ona qarşı da bu cür sui-qəsd cəhdi gözlənləndi. Ekspertlərin fikrincə, səslənən təhdid dolu ismarışların arxasında Brüsselin özü dayana bilər. Çünki adı çəkilən ölkələrdən əksəriyyətinin siyasəti Avropa İttifaqının siyasəti ilə üst-üstə düşmür. Xüsusilə Rusiya-Ukrayna cəbhəsi qitə arası fikir ayrılıqlarını piqətdə çatdırıb. Belə olan məqamda isə Brüssel bu cür cəzalandırma mexanizmlərini əl atır.